Məcburi köçkünlərin problemlərinin həlli istiqamətində bu ildə çox böyük işlər nəzərdə tutulur. Bu işlərin bir hissəsi artıq görülüb. Bu yaxınlarda Qobu Park 2 yaşayış kompleksinin açılışını qeyd etdik. 1300 qaçqın ailəsi bu kompleksdə yerləşəcək. Kompleksin açılışında gördüm ki, ən yüksək standartlar tətbiq olunur. Çox gözəl, rahat evlər, gözəl ictimai zonalar, məktəb, uşaq bağçası, supermarket, tibb məntəqəsi, yəni yaşayış üçün bütün şərait yaradılıbdır. Sevinici hal ondan ibarətdir ki, Qobu 1 və Qobu 2 komplekslərinin tikintisi sırf özəl sektor tərəfindən təmin edildi və hal-hazırda tikilməkdə olan Qobu 3 də özəl sektor tərəfindən inşa edilir özəl sektorun vəsaiti hesabına. Və beləliklə, Qobu qəsəbəsində haradasa 4000-ə yaxın köçkün ailəsi ən müasir standartlara cavab verən mənzillərlə təmin ediləcəkdir. Mən açılış zamanı sahibkarlara da çağırış etdim. Onları bu işlərə qoşulmağı tövsiyə etdim. Mənim çağırışıma sahibkarlar cavab veriblər. Hesab edirəm ki, köçkünlərin problemlərinin həlli xalq məsələ olmalıdır. Düzdür, əsas yükü dövlət öz üzərinə götürübdür və bugünə qədər 100-dən çox şəhərciyin tikintisi dövlət hesabına təmin edilmişdir. Ümumiyyətcə, köçkünlərin problemlərinin həlli üçün, müavinətlərin verilməsi üçün, evlərin tikintisi üçün 7 milyard manatdan çox vəsait xərclənibdir. Bu il məcburi köçkünlərin müavinətləri 50% artırıldı. Bu bir də onu göstərir ki, dövlət bu kateqoridan olan insanlara daim öz yardımını göstərir. İlin sonuna qədər yeni şəhərciklərin açılışı nəzərdə tutulur və ilin əvvəlində nəzərdə tutduğumuz bütün işlər öz həllini tapmalıdır ilin sonuna qədər və artıq indidən gələn ilin proqramı üzərində siz işləməlisiniz. Gələn il harada nə qədər köçkün ailəsini biz yeni evlərlə, mənzillərlə təmin edə bilərik. İndi bugün görülən işlər haqqında mərzə eləyin və gələn ildə nəzərə tutulan hansı işlər görülməlidir. Çox sağ olun, möhtərəm cənab prezident. Təbii, ilk növbədə icazə versəniz, mən sizə təşəkkür edərdim. Siz Qobu Parkın açılışında iştirak etdiniz, ayın 8-də. Park açıldı, artıq məruz edə bilərəm ki, birinci yataqxana Nəsimi rayonunda yerləşən yataqxana artıq köçürülübdür və 120 ailə yeni mənzillərdə məskunlaşıblar. Proses davam etdirilir. Dünənləri ikinci püşkatma oldu, dünənlərin rayonunda və ardıcında bütün nəzərdə tutulan sizə əvvəlcədən təqdim olunmuş ərazilər, yataqxanalar, köçkünlər siyahıya uyğun köçürüləcəkdir. Buna uyğun bütün şəraitimiz sizin tərəfinizdən yaradılıbdır və komitənin bütün əməkdaşları bu istiqamətdə məşğul olanlar məşğuldurlar və işi davam etdirirlər. Təbii ki, bu ilin sonuna qədər bizim sizin tapşırıqlarımıza əsasən bir neçə rayonlarda bizim cəzə versəz bir-bir sadalayardım. Hələ. Şirvan rayonunda bizim deməli 685 mənzilli qəsəbəmiz artıq hazırdır. Yekunlaşma işləri tamamlanır və beləliklə də Şirvan şəhərində məskunlaşan bütün məcbur köçkünlər tamamilə əhatə olunacaqlar. Hətta ətraf rayonlardan bir neçə ailəni də həmin qəsəbəyə biz yerləşdirə biləcəyik. 80 ailəli ev Göyçay rayonunda artıq tamamlama işləri bitir. Orada da bir binanın qəzalı vəziyyətdə yaşayan məcbur köçkünlər 80 ailədən ibarət, onlar hamımız oralara köçürüləcəklər. Ardıcan 565 mənzilli Kürdəmirdə böyük bir qəsəbəmiz sizin tapşırıq əsasında tamamlama işləri aparılır. Yəqin ki, oktyabr ayının axırları, noyabr ayının ortalarına onu da təhvil verə biləcəyik. Orada da bütün Kürdəmir rayonunda məskunlaşan məcbur köçkünlər tamamilə əhatə olunacaq. Orada hətta ətraf rayonlardan bir neçə ailəni biz gətirə biləcəyik. 130 mənzilli evimiz 3 evdən ibarət Göygöl rayonunda inşası davam eləyir və 645 ailəlik
fərdi evlər Ağcabəli rayonunda Taxta Körpü adlanan qəsəbədə məskunlaşan Laçınlılar əsasən orada məskunlaşıblar. Onları biz ilin sonuna qədər onlara köçürdə biləcəyik və Ucar rayonunda 250 ailəlik bir qəsəbəmiz də ilin sonuna qədər tamamlanacaq. Beləliklə, sizin tapşırıqlarınız əsasında komitə tərəfindən inşa edilən mənzillərin sayı gəlib çatacaq 3700 ailəyə. Özəl sektorun töhfələri çox önəmlidir və 1300 ailəlik özəl sektordan və yaxud da sizi qeyd elədiyiniz Qobu Park 2 artıq açılıbdır və ilin sonuna bizim bir dənə də qəsəbəmiz var, 540 yerlik, o da özəl sektor tərəfindəndir. Biz onları da təqdim edəcəyik məcbur köçkünlərə. Beləliklə, siz dediyiniz rəqəmlər ilin sonuna qədər tamamilə həllini tapacaq. Möhtərəm Cənab Prezident, icazə versəz, mən sizə təqdim edeyim diqqətinizə komitə tərəfindən hazırlanan sənədlər ki, sizin tapşırığınızla biz gələn ilə hansı rayonlarda, hansı qəsəbələri biz tikəcəyik, icazə versinizsə? Bəli, ondan əvvəl mən soruşmaq istəyirəm. Sumqayıl şəhərində də mənim tapşırığımla yeni evlərin tikintisi də nəzərdə tutulur. İndi mənim göstərişimlə Sumqayıl şəhərində şəhərcik salınıbdır. Bu istiqamətdə hansı işlər görülür? Möhtərəm Cənab Prezident, Sumqayıl şəhərində sizin iştirakınızla iki dənə qəsəbə biz açmışıq keçən illəri. 1001 ailəlik qəsəbə artıq orada məskunlaşma tamamilə başa çatıbdır. Sumqayıl şəhərinin özündə 12-ci mikrorayon deyilən yerdə 1005 ailəlik qəsəbə sizin iştirakınızın açılışı təmin olunub və orada bütün köçkünlər yaşayırlar, tamamilə qəsəbə köçkünlərdən ibarətdir. Büyünlər sizin tapşırıqlarınıza uyğun olaraq Abşeron rayonu ərazisində stansiya Sumqayıl deyilən yerdə 1250 ailəlik qəsəbə tikintisini başlayıbdır. İşlər davam etdirilirdi. Bu sizin verdiyiniz vəsait hesabına olubdur. İnvestisiya xərclərindən və düşünürəm ki, 10 ay ərzində biz o qəsəbəni də təhvil verə biləcəyik. Eyni zamanda Sumqayıl şəhərində dövlət komitəsinə 20 hektara yaxın ərazi, yeni ərazi də verilibdir. O istiqamətdə də fəaliyyət göstərilir. Nəzərdə tuturuq ki, gələn illərdə orada da tikintimizi başlaya biləcəyik. İndi Bakı şəhərində yataqxanalar boşaldılır. İndi bu yataqxanaların bir çoxu qəzalı vəziyyətdədir. Onların taliyyə necə olacaq? Söküləcəkmi? Təmir olunacaqmı? Bu məsələ ilə bağlı siz məşğul olmuşsunuz, yoxsa yox? Biz təbii ki, çalışırıq ki, bütün yataqxanaları tamamilə məcbur köçkünlərdən boşaldılar və biz onu təhvil veririk rayon icra hakimiyyətinə və əmlak komitəsinə. Onların vəziyyətinə də baxmaq lazımdır. Qəzalı vəziyyətdə olan yataqxanalar sökülməlidir və onların yerində yeni binalar tikilə bilər. Möhtərəm Cənab Prezident, deyə bilərəm ki, bütün yataqxanalar həqiqətən də qəzalı vəziyyətdədir. Yəqin ki, onların texniki şərtləri onları bərpa eləməyə imkan verməyəcək. Yəqin ki, sökülüb yeni binalar tikiləcək. Gələn ilin proqramı haqqında məruz edeyim. Gələn ilin proqramı haqqında biz 3 variant işləmişik. İcazə versəz, mən sizə bir deyim, məruz edeyim. Deməli, bizim gələn il üçün tikilə biləcəyimiz Abşeron rayonunda əlavə olaraq 1890 ailəlik bir qəsəbə sala bilərik. Goranboy rayonunda 552 ailəlik bir qəsəbə sala bilərik. Bunlar 3 variantı sizin diqqətinizə çatdırırıq, sizin tapşırıqlarınızı gözləyəcəyik. Gəncə şəhərində 1512 ailəlik qəsəbə sala bilərik. Bunların hamısının vəsaiti sizin tərəfinizdən verilibdir. Qaradağ rayonunun Ümid qəsəbəsində biz orada 500 ailəlik qəsəbə sala bilərik. Şəmkir rayon ərazisində 375 məcburi köçkün ailəsi üçün yeni qəsəbə sala bilərik. Bu bizim ikinci təqdim edə biləcəyimiz variantdır. Üçüncü variantımız bizim Binəqədi rayonunda ayrılmış torpaqlar əsasında biz 800 məcburi köçkün ailəsi üçün qəsəbə sala bilərik. Gəncə şəhərində yenə də bu üçüncü variant kimi 1512 ailəlik qəsəbə və Samux rayon ərazisində 200 məcburi köçkün ailəsi üçün qəsəbə sala bilərik. Ümumiyyətcə, nə qədər köçkün ailəsi yerləşəcək, əgər bunu biz həll eləsək? Biz bunu həll eləsək, icazə versəz, mən sizə digər hazırladığımız sənədi təqdim edeyim. Burada da deməli, birinci variantda biz
toplam 6989 ailə nəzərdə tutulubdur. İkinci variantda 6934 ailə nəzərdə tutulubdur. Üçüncü variantda isə 7059 ailə nəzərdə tutulubdur. Məncə biz üçüncü variant üzərində dayanmalıyıq. Gələn il nə qədər mümkünsə çox köçkünləri biz yerləşdirməliyik. İndi siz bu proqrama yenidən baxın və xüsusilə Bakı və Sumqayıt şəhərini nəzərə alın. Çünki ən çox köçkünlərin məskunlaşdığı şəhərlər Bakı və Sumqayıtdır. İndi biz bölgələrdə böyük dərəcədə vəziyyəti yaxşılaşdıra bilmişik. 2007-ci ildə bütün çadır şəhərcikləri ləğv edildi və Azərbaycan rayonlarında 100-dən çox şəhərcik salınmışdır. Ona görə bu proqramı mən dövlükdə təsdiqləyirəm, ancaq buna əlavələr edilməlidir. Daha böyük həcmdə evlər tikilməlidir. O ki, qaldı buna lazım olan vəsaitə, biz vəsait taparıq, çünki bizim üçün bu ən prioritet məsələdir.